Salam əziz dostlar və dəyərli izləyicilər, yeni videoda hər birinizi salamlayıram. Ümid edirəm ki, yaxşısınız və bugün çox maraqlı bir video dərslə sizlərin qarşısındayım. Duolingo imtahanı hazırlaşan tələbələr üçün bir həftəlik intensiv bir plan hazırlamışam. Və bu plan necə bir plandır? Bu elə bir plandır ki, burada siz bir həftə ərzində sadəcə bir hissəyə görə, bir şey görəcəksiniz ki, sadəcə praktik eləyəcəksiniz. Və hansısa sayta, harasa qaçmağınıza ehtiyac yoxdur. Verəcəyim bu saytlarda istifadə edəcəksiniz. Bu saytları harda əldə edə bilərsiniz? Mənim Telegram kanalım var və bu Telegram kanalına daxil olacaqsınız. Aşağıda linki yerləşdirəcəm. Oradan rahat şəkildə bütün praktikanı götürəcəksiniz. Bir həftə ərzində əgər intensiv şəkildə müəyyən bir leveldan hazırlaşsanız, qısa bir zamanda, yəni bir həftə ərzində Duolingo imtahanında yüksək bir nəticə əldə etmiş olacaqsınız inşallah. Allahın köməyi ilə daxil olursunuz və necə deyərlər, istifadə edib yararlanırsınız. Sadə bir plandır. Bütün linklərə daxil olaraq testləri edirsiniz. Allah amanında. Çox sağ olun.